soruşulur ki, dəstəmazsız qurban kəsmək olarmı və qurban ətindən və ya sümüyündən itə atmaq olarmı? Dəstəmaz qurban üçün şərt deyil. Ümumiyyətcə, dəstəmazın vacibliyi namaz və həmçinin təvafdan başqa heç bir şeydə yoxdur ki, mütləq dəstəmazlı olmalısan deyə. Lakin müstəhəb əməllər var ki, sünn əməllər var ki, dəstəmazın alınması sünnədir. Bir çox əməllər var ki, onlar üçün dəstəmaz olmaq sünnədir. Ümumiyyətcə, insan hər zaman həmişə dəstəmaz olursa, bu daha gözəldir. Lakin şərt deyil. O ki, qaldı ətindən itə atmaq, ət itə atmaq üçün yox, əti qurban kəsir, insanlara paylamaq, insanları faydalandırmaq üçün. O ki, qaldı sümüyə, son təbii ki, sümük atılır, onu it də yiyə bilər və yaxud da çürüyüb gedə bilər və s. Kimisə elə bir borcu var, qurbanlıq gələndə borcunu verməlidir, yoxsa qurban kəsməlidir? Borc daha qaytarmağa haqlıdır. Hər kimsə borcu varsa, borcun qaytarılması, qardaşın sualını eşitdi yəqin. Deyir, əgər bir insan borcu da var və qurban bayramı yaxındır, qurban kəssin, yoxsa borcunu qaytarsan. Borc insanların haqqıdır və vacib üzərində ödəmək və hədisdə buyurur Allah Rəsulü olan Allah salavat olsun, borcu imkanı olub qaytarmayan zalımdır, zülmkardır yəni. Yəni, sən zülm edirsən borcu qaytarmaqla, lakin imkanı olmayana qurban kəsmək vacib deyil. Ümumiyyətlə, qurban kəsməyin vacibliyi arasında alimlər arasında bir fikir ayrılığı da var. Yəni, onu vacib görməyənlər də var. Hətta vacib görən rəyə görə də kimin imkanı varsa, kimin imkanı çatırsa və borcu olan insan imkansızlardan sayılır, borcu olub qaytara bilməyən, onun əziyyətini çəkən, artıq miskin, kasıb qismindədir, imkan olsa da bu birinci borcunu qaytarar yəni, ona görə birinci borcunu qaytarsan. Əgər bilirsənsə ki, onu qaytarmaq imkanın var, yəni hardasa alacaq bir yerin var, maaş mı və yaxud da bir pul mu, o halda olar, problem yoxdur, olar, icazə edin. Başqa? Necə? Heyvan pulunu. Problem yoxdur. Əsas odur ki, heyvan alınan vaxtı bir qiymətə müqavilə bağlansın, yəni bilirsin ki, heyvan qiymətlidir. Sonra hissəsi ödəyə bilərsən, əgər sən onu, yəni deyirəm, vermək imkanın varsa, bilirsən ki, var, verə biləcəksən, olar. Amma imkanı olmayan bir kəs, yəni ümid edir ki, haçansa əlimə düşər, qaytararam, yəni ümidi yoxdur, bilmir hardan eləcək, o halda yox. Lakin insanın imkanı varsa, bilirsə ki, alacaq yeri var hansısa, o halda olar. Bir dərəcə ki, xaricdə mənim imanı olsun, bir iki ayrı olsun da, bir dolar Yox, ümumiyyətlə, ticarət hər hansı bir məbləğin üzərində yəni əhd bağlanmalı və ondan vaz keçilməməlidir, sonra ondan yan keçilməməlidir. İstər manat bazında olsun, istər dollar bazında, yəni fərqi yoxdur. Yəni müqavilə hər hansı bir rəqəm üzərində olmalıdır. Olsun ki, o yəni manat olsun, olsun ki, qeyri-manat olsun. Aydındır? Fərqi yoxdur. Hər hansı bir rəqəmi üzərində durub bağlanıb və onun üzərində qalmaq lazımdır. Başqa? Qurban ətini dəvət məqsədindən cahil adamlara vermək olar mı? Qardaş sual soruşur ki, qurban ətini cahil insanlara vermək olar mı? Olar. Olar. Heç bir problem yoxdur. Həmçinin sualda soruşulur. Uşaq doğulanda problemi doğulmuşdu və bacısı niyyət edib ki, 40 günə çatanda uşaqlar, yəni salamat sağ çatsa, qurban kəsəcək. Və buna əməl etməlidirmi? Əlbəttə, bəli, bu nəzir qurbanıdır və kəsməlidir. Hədisdə Peyğəmbərimiz ona Allahın ən əfzəl salavatı və salamı olsun buyurur. Kim əgər Allaha itaətdə nəzir edibsə, ona əməl etsin. Kim əgər Allaha asilikdə nəzir edibsə, əməl etməsin. Və bu itaət məsələsi olduğuna görə qurban kəsməlidir. Həmin qurbanı mütləq kəsməlidir və üzərində vacibdir kəsilməsi. Olmaz, haramdır. Haram, bəli. Necə? Əgər nəzir qurbanıdırsa, kimsə məsələn öncə nəzir edib ki, məsələn, övladım evlənsə qurban kəsəcəm və s. nəzrini yerinə yetirsin.
Əgər lakin ayaq altında deyil, kimisə ayaq altında deyil, çünki bu artıq xələl gətirir. Xələl gətirir niyyətə. Və lakin kimin etdiyi əgər nəzir deyil, sadəcə adətsə, ümumiyyətlə bunu tərk etsin. Deyir ki, ayağı düşərdə olsun. Gəlin maşının üstündə ayağını alalım. Üstündə Allah atlar, deyir Allah adını keçirir. Nasıl ki, gəlin ayağı düşərdə olsun? İstənilən halda, yəni, ayağı düşərdə olsun. Cahildə olsun. Başqa variantlar arxasında. Əgər kimsə istəyirsə ki, aldığı gəlinin ayağı düşərdə olsun, əvvəlcədən gəlin, yəni, qız axtaran vaxtı salih, ailəsi salih olsun, qadın özü salih olsun, dinində möhkəm olsun, ərinə itaətdə söz verən, Quran sünnəsinə möhkəm yapışan, belə birisini axtararsa və Allaha dua edəsin ki, Allah təala onu gəlsin, yəni xeyir bərəkətləsin o ailədə. İnşallah ki, xeyir olar. Amma düşərdi deyib, düşərdi bir şey yoxdur axı. Əgər düşər düşməz olsaydı, hədisə bəyəməsəm ki, əgər olsaydı, üç şeydə olardı. Amma yoxdur. Ya, o, əgər olsaydı, onun qarşısını sən belə bir şeydən kəsə bilməzdin, yəni. İstəyirsən, o ayağında qoyun yox, dəvə kəs, onun qarşısını kəsə bilməzdin. Lakin, ümumiyyətlə, düşər-düşməz yoxdur. Aydınlığı, belə bir söz yoxdur.